Xatırlayırsınızsa efirimizdə Zərdəb rayonu icrabaşısı Mərdan Cəmalovun bir çox özbaşınalıqları haqqında materiallar işıqlandırmışıq. İndi isə sizə daha bir şayəti təqdim edirik. İcrabaşısı Mərdan Cəmalovun nəzərinə Zərdəb rayonu zülmətə qərq olub. Fotofaktları sizlərə təqdim edəcəyik. Zərdəbin küçələri zülmətə qərq olub. TİA AZ-a təqdim olunan fotolardan da görünür ki, rayonda işıq dirəklərinin lampaları yanmır. Sakinlərin sözlərinə görə, icrabaşısı Mərdan Cəmalov Zərdəbi necə deyirlər zülmətə qərq edib. Zərdəblilər bildirirlər ki, axşamlar yollar zil qaranlıq olur, göz gözü görmür. Onların dediyinə görə, sürücülər üçün qəza riski yaranır. Amma icra hakimiyyəti başçısı tərəfindən heç bir tədbir görülmür ki, görülmür. Sakinlər danışırlar ki, icra başçısı yolların işıqlanması üçün pul tapmır, yoxsa ayrılan vəsaiti mənimsəyib. Onların sözlərinə görə, viran qoyulmuş Suriya və Əfqanistanda belə Zərdəb kimi zülmət və qaranlıq yoxdur. Axşamlar küçəyə çıxmaq olmur, rayonun bütün işıqları söndürülür. Mərdan Cəmalov yaşadığı evin pəncərəsindən boylanıb bir küçəyə baxsın. Görsün, rayonu nə günə qoyub. Ümumiyyətlə, icrabaşısı rayonla maraqlanmır deyə sakinlər giləylənir. Rəsmi məlumatda güya, rayonda abadlıq işləri getdiyi, küçələrin işıqlandırıldığı deyilir. Amma faktiki Zərdəb zülmət içindədir. Şikayətlə bağlı Zərdəb rayon icra hakimiyyəti ilə əlaqə yaratmaq cəhdimiz alınmadı. Qarşı tərəfində mövqeyini dərc etməyə hazırıq. Onların hansısa xüsusi statusu var. Onların statusu var insanlara xidmət etmək, insanların problemlərini həll etmək, onlara qayğı göstərmək. İnsanları incitməməlidirlər, əksinə qayğı diqqət göstərməlidirlər və kömək etməlidirlər. Görünür, icra başçısı baxımından bəxti gətirməyə Zərdəbliləri Mərdan Cəmalov işıqlı günlərə çıxarmağa gəlsə də, onları qaranlıq günlərə doğru aparmaqda davam edir. Bununla bağlı daha geniş materialı sizlərə təqdim edəcəyik.